Hörmətli vətəndaşlarım, bugün ki leksiyamızı başlayırız. Leksiya hədisi de qadir olsun. Vaşinqtondan sözlerimiz. Cunguğa əcəllik təhdid yetib gəldi mi? Hindistan əb sərgərdan Tibetlə armiyasının sırrı eçildi. Mavzulu xəbər 8-ci ayının 24-cü günü Dovit orbiti ilan qılındı. Xəbər mündəq başlandı. Cüngu Hindistan çıqra sürkülüşe devamlışı vatıdır. Növbəti Cüngu hərbi qısımları bilən sürkülüş peyda qılgan Hindistan armiyası əməz. Bəlkə Hindistan işki işlə vazartıqı qaraşlıq hərbi təşkilat Hindistan Tibet çıqra saxçı qısımları şikəlliqini nait az kişilə bilidir. Dikkat vatandaşım. Belki növbette Cungo harbi kısımları bilen sürkülüş payda kılganı tekrarladım. Hindistan armiyası emez. Belki Hindistan işki işla vazartı karışlık harbi teşkilat. Hindistan, Tibet, Çigra, sakçı kısımları işgeldiğini naiti az kişiler bilir. Əməliyyatda Pütköl, Cüngo, Hindistan, Çigra liniyası da müdafiye işlerinin həmmisi Hindistan, Tibet, saxçı kısımları məsul buludur. Hindistan Quruqluq Armiyası 2-ci səbdə arqadan yardım bir işgə məsul buludur. Cüngo, Hindistan, Çigrasıdaki toqunuş köp çağlarda Hindistan, Tibet, Çigra kısımları bilən Cüngu çıqra qısımları otdurusu da 101 vatqan toqunuşdur. Tekrarlayım mən örmətlik vətəndişim. Cüngu Hindistan çıqrasıdaki toqunuş köp çağlarda Hindistan Tibet çıqra qısımları bilən Cüngu çıqra qısımları otdurusu da 101 vatqan toqunuşdur. Kişiler yani bilmeydiğin mındak bir iş var ki, Hindistan'ın resmi hərbi təşkilinişi de sərgərdan Tibetlerden alaydı hərbi qısım. Hindistan, Tibet, alaydı çıqra qısımları. SFF. Hindistan, Tibet, alaydı çıqra qısımları gerçe. Hindistan, Tibet, çıqra qısımları oxşaşla. Hindistan, içki işla vazartıya mənsub bolsun. Lekin ulanın yokur dərcilik, rəhbərlik orqini. IB Hindistan Ahbarat İdarisidir. Ulanın hazırlığı yukarı dərcilik rəhbiri bir vasitə Hindistan vəzirigə cavabkar bolğuçu Məxbi İşla Ahbarat Orqini Hindistan Təşürüb Təhlilqiliş İdarisi RAW yəni Hindistan Hükümet Kabinti Katıbat İşxanısının Təhlilqiliş İşxanısıdır. Bu işqa Hindistanın ən mühim taşqırdın axbarat toplaş orqundur. Bu işxana Hindistanın ən mühim taşqırdın axbarat toplaş orqunudur. Hindistan Tibet alaydı çıqra qısımları ən mühimi Cüngu Hindistan çıqra rayonuna orunlaşdırılğan. Onun adetliği çağladı vəzifisi Hindistan çıqra saxçı qısımlarına maslaşıb, Cüngu Hindistan çıqrası da qarulluq, çarlaş elib veriş, razbitçik əvətdeşdi, yəni Tibetki, qatarlıq vəzifiləni atqorudu. Zürür tepilğanda hərbi işla quruluşu sapiyorluq bilən şoğullanıdır. Cüngu Hindistan çıqrası da uruş partlıqan aman, Hindistan, Tibet, alaydı çıqra qısımları Tibetlərin çıray qiyabıtının alaydı oxşaşlıqıdan paydınlıb, aval yürgüçü qısımlar süpte de niqablanıb, saxçı bulub, yakı parşut bilən səkrəb, Cüngu armiyasının arq sipigə sınıb görüb, qurallı qucum qılış, mühim nişallığı buzğunçılıq qılış, hətta Tibetlərin işki qısmıqa qırıb, partizallıq uruşu elib baralaydı. Ağdırımıcılıq işlerini təşkilləydi.
Bu çığra kısım əskərlərinin Cüngoğu zor təhdid kəltürüşü, Hindistan uruş məzgili də Cüngoğu təqabül turduğan məxbi qural deyişki bulundu. Hindistanda sərgərdən Tibet müstəqilçiləri bu əskeri qısımlağı bək etibar birdi. Kumandallıq orqanı və məşqləndiriş bazısı Çaxda sərgərdən Tibetlə ultraqlaşqan mühim rayonların biridir. Ula davamlıq Hindistan-Tibet alaydı qısımlarına hərbi qısım təşkilləşdən ibarət məqsədinin Tibet xalqının mənfəət üçün işgəlliyini sözləb durdu. Tibetnin müstəqilliyini şıxaşırış üçün cüngunu xünükləşdürüş, xənzulağı qarışdırış təşviqat tərqibatını özüksüz tərqib qılıb, ulanın müstəqillik inini güçləndirdi. Hindistan-Tibet alayı çıqra qısımları cünguğa qarşı təşkilləngən, uzundun biri Cüngu-Hindistan çıqrasıqa uğurlaşdırılan, Cüngu-Hindistan uğruşu başlanğan aman, cənguvar qısımqa aylınıdığan hərbi qısımladır.